Ruhum bədəndə oynar, yadıma sən düşəndə. Müsbət, yox, mənfi deyə bilərəm ki, kimsənə yolda gedəndə 1000 dənə sual verirəm. Mən bacarıram da, aktyor belə olmam. Hazır fikirləri, düşüncələri başlara doldurub satdılar bəlkə. Mən bura gəldiyimi heç kim bilməsin. Mən Mirzəyev Rəcəb, 18 yaşım var, boy 1.80, səki 70, gözümün rəngi tünd qəhvəyi, saçımın rəngi tünd qəhvəyi, bir ildən çox aktyorluq dərs almışam. Hobbim, musiqini bacarıram, musiqi təhsil almışam, həmçinin də film izləməyi, serial izləməyi çox sevirəm ki, oradan hansı obrazı götürürəm, özüm məşq edirəm və onu özümküləşdirirəm, canlandırıram. Tar. Səsiniz var? Normal oxuyaram. Dağlara sən düşəndə, sümülədən düşəndə, ruhum bədəndə oynar, yadıma sən düşəndə. Dağlara sən düşəndə, sümülədən düşəndə, ruhum bədəndə oynar, yadıma sən düşəndə. Bu qala daşlı qala, çınqılı daşlı qala, qorxuram gec gələsən, gözlərim yaşlı qala. Bu qala daşlı qala, çınqılı daşlı qala, qorxuram gec gələsən, gözlərim yaşlı qala. Ən sevdiyim heyvanlardan biri it olub və saxladığım da it Nemes Qafçarq olub. Çox yaxşı vaxt keçirirdim, çıxırdım çöldə gəzirdim, dəniz qırağına aparırdım, şəkillər çəkdirirdilər ona. Qorxduğum heyvan şir. Zor parkda görmüşəm. Ən sevdiyim yemək, bax, məsəl üçün qış aydır, düzdürmü, soyuqdur. Bu dəqiqə ən yaxşı yemək xaşdır. Oturursan evdə, qaşıqlayırsan. Yay yeməklərindən kartoşka qızartması ilə toyuq qızartması mən çox sevirəm. Ən sevmədiyim yemək isə badımcandır. Çox sağ olun. İndiyənə kimi ən çox sevindiyim hadisə seriala dəvət edəndə ilk dəfə olub. Ən çox bu hadisəyə sevinmişəm. Ən kədərləndiyim hadisə olacaq ki, nə? Sevdiklərimi itirmədən qorxuram məsələn. Kimsə sevdiyimi itirsəm, çox pis olaram. Həddən artıq çox pis olaram. Elə sayrışan çıxılar Xəzər devidə. Yad gəlin serialında rol almışam. Bütün kameralar məni izləyir. Qorxuram həkim, bütün kameralar məni izləyir. Mənim bura gəldiyimi heç kim bilməsin. Azərbaycanda hal-hazırda sevdiyim aktyorlardan Nürəddin Mehdixanlıdır. Onun Solğun Çiçəklər tamaşası var idi, çox sevirəm o tamaşanı. Və Vidadə Əsənov var. Onu çox sevirəm aktyor. Film... Əvvəl uşaq vaxtı çox vaxt Rainbow filmlərinə baxırdım, Bandamı. Ən çox bunu sevirdim. Aktrisalardan Həmidə Ömərov onun bəyərinə. Aktrisalarını çox bəyənirəm. Ən birinci maddiyyatdır. Maddiyyat pul olmalıdır ki, nəsə yaxşı iş görə biləsən, yaxşı iş ortaya çıxarda biləsən və ikinci rejissor və aktyor oyunu. Müsbət, yox, mənfi deyə bilərəm ki, kimsənə yolda gedəndə 1000 dənə sual verirəm. Şeir Bəxtiyar Vahabzadə, baş. Qərib aləmdir. Zəmanəmizdə idrak təbiətlə yarışa girmiş. Böyrəkdə, ürəkdə, qulaqda, gözdə. Bədəndən bədənə köçürülərmiş. Bir maşın sahibi lazım olanda sınan hissələri alır dükandan. Deyirəm, insanın əzaları da aptekdə satıldı bəlkə bir zaman. Azmıdır insanın məgər dərdsəri, bu da bəşər üçün təzə təhlükə. Hazır fikirləri, düşüncələri başlara doldurub satdılar bəlkə. Böyrək, ürək dəyişmək asan, bəs başı.
Hər şey dəyişir axı, baş, beyin. Baş özü başları necə dəyişsin? İnsanın adına, şərəf şanına, deyirəm gəlməzmi bundan birləkə? Bir nadan güvənib öz imkanına. Dahinin başına gözlükdür bəlkə. Bu qədər. Qardaş, diqqətli ol da başıma dönmüsən. Bu nə hərəkətdir? Mən yağışla zorla gəlmişəm bura. Taksi tapa bilmirdim. Ayaqlarım soğulu, bu nə hərəkətdir eləmişsən? Diqqətli olun da biraz. Xahiş edirəm sizdən. Aktor nə olmaq istəyirəm? Çünki uşaqlıqdan bu sənətə sevgim olub. Hətta belə deyim ki, sizə mən uşaq vaxtı xalam uşağını yığırdım. Xalam oğlunu, xalam qızını, yəni əmim uşağını, qonşu uşağını yığdım həyətə, bir film çəkirdim. Birini qoydum bu tərəfə, əlində kamera, birini də bu tərəfə film çəkirdim. Özüm də başçı oldu. Axırda montaj edirdim, aparırdım kompüterdə montaj edirdim. Alov effekti verirdim, silah effekti verirdim, tapança səsi verirdim və uşaqlar dedi, necə edirsən sən bunu? Deyirəm, bacarıram da, aktor belə olmam. Əsəb olduğum hadisə, bu məsəl üçün belə deyim, nəyə əsəb oluram? Məsəl üçün kitab oxuyuram, şeir öyrənirəm. Şeirin birinci cümləsi yadımda qalır, ikinci cümləsini deyəndə nervlənirəm. Ki, niyə yadımda qalmır? Kitabı çırpıram yerə, kitabı çırpıram ki, niyə yadımda qalmır? Belə oldu, niyə belə oldu? Kim aktor olmaq istəyirsə, ilk öncə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tələbəsi olsun. İlk öncə təhsil alsın 4 il. Ondan sonra deməsin ki, aktoram, hələ də üstünə qoymağa çalışsın. Üstünə qoysun, deməsin ki, aktoram. Və bura əyləncədə keçdi, xoşuma gəldi. Çox sağ olun, minnətdarım hamıza.